Azərbaycanın görkəmli şairlərindən olan xalq şairi Qabilin övladı Mahir Qabiloğlu nəql eləyir ki, Atam Ağrı şiirini 1975-ci ildə yazıb. Anam Hacıbəyim Rəhimova müharibə illərindən 13 yaşından orta məktəbdə müəllimə işləyib. Ömrünün böyük hissəsini isə Bakının 44 saylı orta məktəbində Azərbaycan dili və ədəbiyyat fənnini tədris edib. Anam məktəb həyatında baş verən hadisələri evdə də danışırdı. Günlərin bir günü fikirli halda evə gəlmişdi. Qəmgin desəm daha düzgün olardı. Kövrəlmişdi. Özünə yer tapa bilmirdi. Atam soruşdu ki, axı nə olub? Dedi ki, özüm də bilmədən böyük bir səhvə yol vermişəm. İnşa yazdırırdım. Mövzunun adı da nə üçün çox istəyirəm mən öz anamı idi. Gördüm ki, bir şagird oturub mətəl-mətəl dəftərə baxır. Dedim, yəqin fikirləşir. Birazdan yaxınlaşıb görürəm ki, heç nə yazmayıb. Hirsimi güclə boğdum ki, rübün axırı, inşa yazıya verilən qiymət də əsas götürüləcək. Bu uşaq bunu başa düşmür. İki alsa nə olacaq? Acıqlanmadım. Güya ki, yumşaq demək istədim. İstehzayla, ananı belə çox istəyirsən ki, yazmağa söz tapmırsan, soruşdum. Uşaq da, anam yoxdur, müəllim, deyib başladı ağlamağa. Buna görə yaman pis olmuşam. Bu əhvalat atamı da yaman təsirləndirdi. Beləliklə, ağrı şiiri dünyaya gəldi. Nə üçün çox istəyirəm mən öz anamı? Bu barədə yazı yazır sinifdə hamı. Xışıldayır kağız, qələm, yol çəkir gözlər. Ehtiyatla sıralanır sadəcə sözlər. Hamı gərgin, hamı məşğul, başlar aşağı. Bütün sinif yazı yazır. Göz qoyuram mən bütün sinif, bütün sinif. Bəs o uşağı, lap küncdəki o uşağı görmürəm nədən? Əllərini niyə vurmur ağdan qarıya? Kimi çatır lap axıra, kimi yarıya? Qəzəbimi, hiddətimi boğub güc-bəla, istehzalı təbəssümlə söylədim bala. Görünür ki, öz ananı çox sevdiyindən bu söhbətdən bir kənara çəkilmişsən sən. Uşaq baxdı gözlərimə məlul, mülayim, pıçıltı ilə anam yoxdur, dedi müəllim. Uşaq baxdı gözlərimə məlul, mülayim, pıçıltı ilə anam yoxdur, dedi müəllim.